Videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Ermeni Türk olakları Jan Geqamyan Artsakh xulyalarının üstündən bir dəfəlik xət çəkildiyini deyir. Telegraf.com xəbər verir ki, ekspert Azərbaycan ordusunun son antiterror tədbirləri ilə bunun tarixin zibilliyinə atıldığını etiraf edir. Geqamyan bundan sonraki aşağıdakı addımların atılacağını proqnozlaşdırır. Stat. Ermənistan-Azərbaycan müqaviləsi imzalanır. Burada bir neçə bənd olacaq. Stat. Ermənistanın Tavuş, Ararat və Vayot zor bölgələrindəki anklavlar, Qazağın və Naxçıvanın kəndləri Azərbaycana qaytarılır. Sünik və Tavuş üzərindən Azərbaycan və Türkiyəyə dəhliz verilir. Bunlardan biri Zəngəzur dəhlizi adlandırılır. Azərbaycan türkləri Ermənistan ərazisində kütləvi şəkildə məskunlaşdırılır. Onların hüquqları Türkiyə və Azərbaycanın beynəlxalq təminatları ilə təmin edilir. Ermənistan Respublikası silahlı qüvvələri ixtisar edilir. Atom elektrik stansiyası bağlanılır. Təhsil sistemi dəyişdirilir. Ermənistan Respublikasının bir çox vətəndaşı Azərbaycanın ərazi bütövlüyü əleyhinə törətdiyi cinayətlərə görə məsuliyyətə cəlb olunur. Statın sonu. Nikol Paşinyan və digər dövlət rəsmiləri Müdafiə Nazirliyinin bunkerində gizləniblər. Paşinyanın ailəsinin təhlükəsizlik məqsədi ilə Göyçəyə aparıldığı bildirilib. Qeyd edək ki, İrəvanda hökumətə qarşı aksiyalar başlayıb. Polislə toqquşmalar nəticəsində ötən gün 34 nəfər yaralanıb. Hazırda hökumət binasını qoruyan polislərin sayının artırıldığı, binanın üzərinə isə snayperlər yerləşdirildiyi iddia edilir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.